Vətən müharibəsində iştirakçısı leytenant Nəbizadə Rüfət Ağayar oğlu intihar edib. Oxu24.com xəbər verir ki, bu barədə Qafqaz İnfoya hərbçimizin atası Ağayar Nəbizadə məlumat verib. Onun sözlərinə görə hadisə ötən gün Bakının Novaxanı kəndi ərazisində qeydə alınıb. Leytenant Nəbizadənin intiharına psixoloji vəziyyəti səbəb olub. Onun sözlərinə görə hadisə ötən gün Bakının Novaxanı kəndi ərazisində qeydə alınıb. Oğlum valideynlərimlə qardaşımın dəfn olunduğu Qobustan qəbristanlığında torpağa tapşırılacaq. Bu sözlərin 124 az açıqlamasında xalq artisti Nazpəri Dostəliyeva deyib. Oğlunun vəfatının şokunu yaşayan sənətçi onun ölümünün anidən baş verdiyini bildirib. Oğlum quş kimi yanımdan uçub getdi. Xalası ilə mənimlə deyə-gülə getdi bala. Təcili yardım gələnə qədər canını tapşırdı. Elə bil cənnət quşu idi. Deməli, həyatıma bu da yazılıbmış deyən sənətçi göz yaşlarını saxlaya bilməyib.